29 sayılı Səbail Seçki Dairəsinin 6 nömrəli orta məktəbdə yerləşən 6 sayılı seçki məntəqəsində səs verib. Bu anı Respublikamızın və xarici ölkələrin mətbuat orqanları, televiziya kanallarının nümayəndələri izləyiblər. Bu seçki məntəqəsində 696 seçici qeydiyyata alınıb. Məntəqə Seçki Komissiyasının sədri Rüfət Həsənov ilk dəfə səs verməsi münasibətilə Heydər Əliyevi Mərkəz Seçki Komissiyasının adından təbrik edir. Bəli, biz dövlət başçısı İlham Əliyevin və ailə üzvlərinin səs verməsi prosesini izlədik. Proqramımız isə davam edir. Biz ölkəmizin regionlarından, hər bir regiondan ən operativ məlumatları çatdırmaqda davam edirik. Növbəti bağlantı yaradacağımız region isə Tovuzdur. Biz TTV ilə bağlantıya qoşuluruq. TTV-dən Oruc Mansurov bizə bağlantıda məlumatları çatdırmalıdır. Və bir daha qeyd edim ki, bizim əməkdaşlarımız